Qanuni tikili axtaran müştərilərimiz. Sizə elə bir ev çəkib təqdim edirəm ki, hər başdan deyim ki, çox xahiş edirəm. Bu evi gələndə usta ilə gəlin. Usta ilə gəlin. Bu evi ümumilikdə birinci mərtəbədən ikinci mərtəbəyə qədər qoy usta baxsın, ondan sonra bu evi təhvil götürün. Yəni bir tərifləyəcəyəm, sonra deyəcəksiniz ki, hər evi tərifləyir. Bu hər evi deyil. Bu həqiqətən də bu evi tərifləməyə dəyər. Bu evimizin qaraj hissəsidir. Arxa tərəfdən rahatlıqla iki maşın bax qarajı sala bilərsiniz. Alt mərtəbə hündürlüyü sizə göstərim. İstəsəz birinci mərtəbəni təmir eləyib ev kimi də istifadə edə bilərsiniz. Hazır yüksək vəziyyətdə kombisidir. Bax birinci mərtəbə ot kimidir. Niyə? Bax fikir verin. Panel burada göstərirəm sizə. Radiatorlarına qədər var. Bu hissədə də geniş iri bir holdur bu hissəsidir. Bax bu böyür tərəfdən də əlavə qapısı var. Evimizin ümumilikdə alt mərtəbəsini göstərirəm sizə. Və keçək ikinci mərtəbəyə. Onu da deyim ki, evin də, torpağın da kupçası əldə. Hər üç sayğacı mövcuddur. Çox gözəl, möhkəm tikili bir evdir. Evimiz yerləşir Xırdalan şəhərində. Əla bir ərazidədir. Evimizin lap yaxınlığından da marşrut keçir. Ümumi zal otağıdır. 3 otaqdan ibarətdir. Foyenin genişliyinə baxın. Bir otaq boyda genişliyi var. Mətbəx hissəsi geniş, iri. Evdə qalacaq əşyalar mətbəx mebeli, kondisioner və kombi olacaq. Uşaq otağı. Qiymət nəzərdə tutulub 105 min manat. 105 min manat. Təbii ki, reallıqda ev sahibi qiymətdən düşəcək. Əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Sizin də satışda eviniz, torpağınız, obyektiniz varsa mənimlə əlaqə saxlayın. Belə evlərlə ilk siz görüb tanış olmaq üçün mənim kanalıma abunə olun. Məndən bu qədər. Sağ olun.